yürüyüş başlayarken vətən çağırdı. Hava qara buludlu, yağış yağırdı. Ailənlə vidalaşıb yetmək ağırda, getdi vətən uğrunda yiğit şəhidlər. Geri çönüb baxanda atamı gördüm. Arxamca su atan anamı gördüm. Yatarkən yuxuda balamı gördüm. Görmədi balasın yiğit şəhidlər. Düşməni məhv edib torpaq alanlar, aldığı torpaqda canın qoyanlar, günlərlə pusquda susuz qalanlar, yararaq pusqunu məhv etdi şəhidlər. Torpaq əsrətindən çoxu qocaldı, düşməni məhv edib Qarabağı aldı, şəhidlik zirvəsinə onlar ucaldı, ucaldı zirvəyə. İkid şehitler, uzaldı zirveye, ikid şehitler.